Peygamberin Fatime'ye hediyesi. Peygamber salavatullahın kızı Zehra'ya təsbihindən başlayaraq miras qoyduğu və bir çox tarix kitablarında da nəql olunan bir-birindən dəyərli mənəvi sovqatlarla yanaşı, Allahın göstərişi ilə ona zahirdə maddi bir bəxşiş kimi görünsə də, əslində çox mühüm tarixi əhəmiyyət kəsb edən bir hədiyyə də vermişdi. 40. Əllamə Cəlaləddin Siyuti nəql eləyir. Yaxınlarının haqqını ödə ayəsi nazil olandan sonra Peyğəmbər Fatiməni çağırdı və Fədəy adlanan ərazini ona hədiyyə etdi. Əlbəttə, Fədəyin qəmli tarixçəsi fəslində də qeyd edəcəyimiz kimi Fədəyin Fatiməyə hədiyyə edilməsi sadə bir məsələ deyildi. Bu, bir tərəfdən Əli əleyhissalamın vilayət məsələsinə mənəvi və maddi dayaq idisə, digər tərəfdən bu ailənin uca məqamını təsbit edən mühüm bir sənəd idi. Amma o zamanın hakim rejimi bu mətləbi yaxşı dərk etdiyi üçün demək olar ki, Peyğəmbərin vəfatından dərhal sonra saxta hədisə söykənərək Fədəyi Fatimətüz-Zəhranın əlindən alıb ümumi büdcəyə, Beytülmala qatdı. Bu hadisə özü-özlüyündə uzun və qəmli bir dastandır. İslamın ilk illərinin Peyğəmbərdən sonra qopan fırtınanın araşdırılıb təhlil edilməsi üçün istinad ediləsi vacib bir sənəddir. Allahım, bizi bu böyük xanımın, atasının, həyat yoldaşının və övladlarının hamısına Allahın salamı olsun, məhəbbəti ilə yaşat. Onların məhəbbəti ilə məhşərə apar. İlahi, bizləri onların məktəbinin dinləyicisi et. Hidayət nurları ilə hidayətə yetişməkdə və səmərəli yollarının yolçusu olmaqda müvəffəq et. Amin, ya Rəbbəl-Aləmin.